Kəlbəcərin icra hakimiyyəti Azər Qocayev dəfələrlə mənim kabinetindən qovmuşdu, atamın kabinetindən qovmuşdu. Bilirsiniz niyə? Çünki mənim pulum yoxdur verməyə. Kanalımıza müraciət edən 2-ci Qarabağ döyüşləri qazisi Ruslan Süleymanov deyir ki, Kəlbəcərin icra başçısı Azər Qocayev onu və atasını dinləmədən dəfələrlə öz kabinetindən qovub. O, nə qazi, nə də ki şəhid ailəsinə hörmət qoymadığını bildirib. Ruslan Kəlbəcər rayon xəstəxanasında təcili yardım sürücüsü işləyib və avtomobilinin köhnəlməsinə görə də işdən çıxarılıb. İndi isə pulu olmadığı üçün həmin yer boş olduğu halda onu yenidən işə götürmürlər. Daha ətraflı qazinin öz dilindən işdir. Mən Süleyman Ruslan Fazıloğlu, 2-ci Vətən Müharibəsi qazisiyəm. Buradan cənab prezidentimizə müraciət eləmək istəyirəm. Mənə haqsızlıq edirlər cənab prezident. Kəlbəcərin icra hakimiyyəti Azər Qocayev dəfələrlə mənim kabinetindən qovmuşdu, atamın kabinetindən qovmuşdu. Nəyə görə? Bizi qəbul eləməlidir, eləmir bizi qəbul. Sifarişlə işçi qəbul edirlər, işçi çıxardırlar cənab prezident. 3 nəfər burada mafiya yaradıblar. Kəlbəcərin baş həkimi Saadət xanım Əliyeva, özü Azər Qocayev və mavini Eldəniz. 3 nəfər burada mafiya yaradıblar, heç kimi saymırlar. Qazilərə, şəhid ailələrinə hörmətsizlik eləyirlər. Bir dəfə şəhid ailəsini ziyarət etməyib bu adam, nə bir qazi ailəsini ziyarət etməyib bu adam, kabinetindən çölə çıxmır. 3 gündən bir, 10 gündən bir gedir yalandan şəhidlər xiyabanda kəlçi çətirib gəlir, güya maraqlanır. Xahiş eləmə onun haqqında tədbir görəsiz, bu rüşvətxor haqqında. Bu, mən Kəlbəcər xəstəxanasında təcili tibbi yardım sürücüsü işləyirdim 2013-2015-ci ilə qədər. Maşım köhnə olduğu üçün mənə işdən çıxartdılar, azad elədilər. Və bir müddət keçdikdən sonra yeni baş həkim təyin elədilər, həmən Saadət xanım Əliyevanı. O da yeni maşın gəldi xəstəxanaya, öz xalası oğlunu götürdü işə. Öz xalası oğlu da müəyyən müddət işlədi orada və bizim döyüşlərimiz başladı. Könüllü döyüşlərə qatıldım. Tərtər Ağdərə istiqamətində gedən döyüşlərdə iştirak elədim. Hörmətli prezident, könüllü olaraq. Şükür Allaha, torpaqlarımız bugün azaddır. Və döyüşlərimiz bitdi, mən təxris ol evimizə qayıtdım. Həmən mənim yerimə təyin elədiyi xalası oğlu rəhmətə getdi, Allah rəhmət eləsin. İndi həmən iş yeri boşdur. Mən dəfələrlə müraciət etsəm də mən işimə bərpa etmirlər. Azər Qocayev öz namizədlərini təyin edir. Deyir, mən kimi desəm o işləməlidir. Azər Qocayevin bir dənə sual verilsin, görək. Sən kimsən ki, Kəlbəcər xəstəxanasına işçi götürürsən, işçi təyin edirsən, işçi çıxardırsan. Mən buradan təbibə səslənirəm. Siz Azər Qocayevin sifarişi ilə niyə işləyirsiniz? Yoldaş təbib. Siz axı düz işləyən bir orqansınız. Siz nəyə görə sifariş ilə işləyirsiniz? Siz bir maraqlanmışsınızmı ki, 4-5 dənə təcili yardım sürücüsü Kəlbəcərdən sizə sənət göndəriblər. Niyə 12-sinin 3-ün əmri geri oxududur, birinin pravası yoxdur, biri maşın sürə bilmir? Nəyə görə mən oranın işçisi ola-ola məni işə götürmürlər, amma başqa namizədlər axtarırlar? Bilirsiniz niyə? Çünki mənim pulum yoxdur verməyə.